Laçın şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Növbəti köç karvanı Bakı şəhərinin Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. Köçürülən ailələr Laçın şəhərində vaxtilə yaşadıqları, işğala son qoyulduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Daha 23 ailənin Laçın əsirətinə son qoyulur. Təxminən bir neçə saat sonra bu Laçınlılar 30 ildən çoxdur görmədikləri öz doğma yurdlarından qələm qoyacaqlar. Çox həyəcanlıyam, demək olar ki. Ürəyim partlayır. Laçın həqiqətən də getmək istəyirəm 31 il. Bir insan, bir gündən əmrəm. Çox həyəcanlıyam. Amma zirş gedirik, yox. Ata yurduma gedirəm. Həmizə qayıdırım. 31 ildən sonra vətənimə qayıdırım, elim obama qayıdırım. Yağlar bizim bir də vətən ayağını qoymaz. Heç inana bilmirəm ki, yəni Laçına gedib çıxa bilərəm, yoxsa yox. Oradan çıxmaq çox dəhşətli hadisələrlə rastlaşmışıq. Həm kədərliyəm, həm sevincliyəm, elə hamımız ki, vətənimizə gedirik. Burada vətənimizdir. Bakı bizi qoynuna aldı, bizə təsəlli verdi. Ümidlər verdi, ümidinə yaşadı. 30 ildən çoxdur ki, vətən həsrəti çəkən Laçınlılar ora çatacaqları vaxtı səbirsizliklə gözləyirdilər. Həm ayrılıq, həm vətənə qayıdış. Bundan gözəl hiss yoxdur. Allah şəhidlərimizə rəhmət eləsin. Fəqət hər şey gözümün qabağındadır. Övladlarımız da həm mənlə gedirlər. Həyəcanlanıram. Çox həyəcanlıyam, çox maraqlıdır da mənə. Ailə ilə biz birlikdə gedirik. Ailəm də mənim kimi bu günü gözləyirdi, səbirsizliklə, indi qismət bu günəymiş. Bununla da Laçın şəhərinə 203 ailə, yəni 793 nəfərin daimi məskunlaşması təmin edilib. Günəş Rızayeva, Fidan Səfər, Nurlan Şahbazov, Space Xəbər.